Hər vaxtınız xeyirli olsun, dəyərlı YouTube kanalı izleyicilərimiz. Eee, Masazır qəsəbəsində Qurtuluş Yaşayış Kompleksinin arxa hissəsində həyət evləri massivində gözəl, yəni həyət evimiz satışa çıxıb. Həm keyfiyyəti, həm görünüşü həqiqətən də möhtəşəmdir. Baxın, keyfiyyət monolit beton, qoşa daş, bir sözlə bütün normativ qaydalara riayət olunub bu evdə. 3 sotdadır. 5 otaqdan ibarətdir. Və hər mərtəbəndə ayrıca özünə sanitar qovşağı var. Yerləşmə yerini dedim bir də nəzərinizə çatdırıram. Yəni qurtuluş yaşayış kompleksinin arxa hissəsində yerləşir. Gözəl bir, havalı bir ərazidir. Yaşayışlı bir ərazidir. Su, işıq, qazı bütün kommunalları qoşulub. İndi isə keçək evin, yəni darvaza hissəsindən olan çəkilişimizə. Əl qapısı, böyük darvazası və Yenə həyətan sahəsində. Yenə salonuz. Görürsüz tam təmirli və sadəcə bura beləlikdə kran aksesuarı bağlanacaq. Əlavə besetkası istirahət nəzərdə tutulub. İkinci mərtəbənin çıxışında balkon sahəsi. Sağ tərəfdə görürsüz gülsək əkilib. Orada elə bura da elə. Yenə istəsəniz də burada əlavə yer var meyvə ağaclarında artıq əkilib, yəni həm belə şam ağacları, həm belə gülü çiçəyi və bəzi meyvə ağaclarında artıq sahibi əkib. İnşallah yeni sahibi də istəsə əlavə edə bilər. Yəni bunun birinin istəsə sırf ağac üçün, birinin də gül çiçək üçün besetkasını təqdim etdim. Buranda gördüz. Zirzəməsidir və zirzəmədə də yəni rahatlıqla hərəkət etmək olur. Bir dənə də bu hissədən bir çəkiliş edim. Baxın, görürsüz tam yaşayışlı bir ərazidir. Keçək arxıya. Demək, hörmətli izləyicilərimiz, ev sahibi yeni bir qədə əlavə bir üstünlük gedib, nədir? Yəni bu hissədən keçirik, evin arxa hissəsində. Amma çıxış var. Baxın, yəni evdən burdan da çıxmaq üçün qapı qoyulub, pilləkən qoyulub. Su xətti, bu mərkəzi kanalizasiya sistemi arxa hissəsində görürük. Yəni evə əlavə heç nə lazım deyil, sadəcə ev bələdikdə mebellərini. Bütün təmir 180 verdə də tamamlanıb. Sənətdəki çıxarışdır. İnşallah notariyə qeyd alqısatğa olunacaq. Gördür. Və keçürü evimizə. Maşallah, bir gözəlliyə fikir verin. Gözəl rəng seçimi var evimizdə. Yəni döşəmə gözü mərmərdən, isti pol sağdan qaldıq üstə. Və pilləkənin alt hissəsində də görürsüz. Həm bura kombi üçün nəzərdə tutulub və daha da ora, yəni istədiyiniz qədər əşya yerləşdirə bilərsiniz, kollektor sistemi ilə də çəkilib istili. Solda bizə nə başlayıq? Maşallah, gözəl bir salon, zal, şəbəkə pəncərə, qəşəng tavan. O menat töşəmə, gözəl divar kağızları, gözəl qapılar və sağda sanitariya-sanitar qovşağı, asma tavandan bütün xətlərdə çəkilib, aksessorlarınızı öz zövqünüzə uyğun alırsınız və yerləşdirirsiniz. Solda geniş bir mətbəx, maşallah. O da qapı mətbəxdən çıxış. Arxa tərəfə Va burdurdu bir də yataq otağı. Ümumi 5 otaq. Qalxaq 2-ci mərtəbəyə. Və 2-ci mərtəbədə də yenə 3 otağımız var. Bir də sanuz, sanitari qovşağı. Baxdıq sola balkon sahəsinə çıxışdır. Belə mərhələli olaraq çəkilişimizi edək bu bizim birinci otağımız, yəni salonu geniş. İkinci otaq bu insə düşür. Maşallah. Həqiqətən də otaqların genişliyinə söz ola bilməz, hündürlük qaydasında. Bütün otaqların pəncərəsi və keçirik sağdan yenə bu hissədən növbəti otağımız. Baxın, yəni həqiqətən də adzı Ən kiçik otağın kvadratı ortalama hardasa 16 kvadrat var. Və ikinci mərtəbəmdə samozver senter qovşağı. Burada da bir tam timer, bitib, yəni həmin qoyduq başı mətavan. Yəni bütün qaldı burada aksesuarlar. Hörmətli izləyicilərimiz, 3-4 otaqdır, 5 otaq, beton manaletdir, gözəl. Pəncərələrin də görürsüz ki, yəni adətən alt hissəsində yəni plastik deyil, mərmərdəndir bütün pədakoyniklər, yəni pəncərə altları hamısı. Bu, yəni işin keyfiyyətindən xəbər verir, təbii ki, baxın. Tam yaşayışlı bir ərazi, geniş, yüksə. 150 min manatna satışdadır. Real alıcılara məbləğdən endirim nəzərdə tutulub, 3 sutdadır, 5 otaq beton monolitli və gözəl ev. Dəyərliz izləyicilərimiz, əgər hansı yenə bir məqam qalarsa, marağınız, əlaqə nömrəsini zətn qeyd edirik, buyurun müraciət edin sizlərində reklamlı elanlarını görmək istəsəniz saytımıza buyurun müraciət edin sağ olun sağ ol qalın